Necəsən? Tezə nə var? Tez gəlsin barım. Nə yox? Mən əvvəlki kimiyəm. Gözlərim yarım. Ancaq yaman üşüyürəm. Yarım. Qış gəlib. Birazdan qar da yağacaq. Lap çox üşüyəcəm. Tənhalıqda. 25 il öncə ayrıldığımızdan bəri sənə çoxlu məktub yazmışam. Sənsə görünür bu kağızları almamısan. Ya da açıb oxumamısan. Yəqin belə daha yaxşıdır. Sonra halımı bilib dərdlənəcəkdin. Bəlkə də vicdan əzabı çəkəcəkdin. Bunu başa düşüb səni heç də qınamıram. Çətin vəziyyətdə olduğunu anlayıb suram. Çalışıram elə görünüm ki, güya hər şey qaydasındadır. Yadımdadır. Həmişə bizə. Evlatlarına deyərdin ki, çoxlu dil bilib qonaqlarla onların dilində danışmaq lazımdır. Yoxsa inciyər, deyərlər ki, qonaqpərvər deyilik. Düzünü desəm, sənin bu təhkidlərini heç vaxt anlamırdım. Axı nəyə görə biz qonağın dilində danışmalı, qonaqsa bizim dili bilməməli idi. İndi anlayıram ki, sən tutmurdun. Deyirlər ki, gözələm. Özüm də bilirdim ki, hamıdan seçilirəm. Bunu mənə deməsən də anlayırdım ki, sevimliyəm, istedadlıyam, qeyri-adi səsim var. Yadımdadır. Keyfinin duru vaxtı bircə dəfə mənə. Dünya cənnətə dönsə sən yaddan çıxmazsan, demişdim. İndi düşünürəm ki, bütün bunlar kimə lazımmış. Bu gözəlliklə kimin qarşısında önəsiydim, kimə meydan oxuyasıydım. Anlayıram ki, demək gözəlliyi də bədbəxtliyimiş. Ətrafdakıları qıcıqlandırar, aləmi alt-üst eləyər. Əvvəl-axır, heç kimə qismət olmazmış. Üzərməyən bağça bağrı Üzərmin ay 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 bağça bağrı Əskərin ay ay yarı şəhid yerdi dərgin Bir məzan Bir yerdə olduğumuz günlər üçün yaman darıxmışam. Ayrıldığımızdan bəri qəribə yuxular görürəm. Bu yuxularda bir yerdəyik. Öz doğma dilimizdə danışırıq. Mən də əvvəl kimi rahatam, bəzəkliyəm, yaram, zədəm yoxdur. Heç ağlamıram da.
Bir de ki, keçmişdə kim oxuyuram? Avazım doğma dağlar aşıb havalanır. Ətrafa yayılır, yayılır, yayılır. Bilirsən ata, adımı dəyişdiriblər. İndi mən ar... Yox, bu adı dilə gətirməyə belə utanıram. İstəmirəm onu işdə bəsədəşəsən. Yəqin ki, bu məktub elə mənim səhvimdir. Niyə axı sən vacib işlərindən ayrılmalı, məni düşünməlisən. Hanı Cəbrailim, kəlbəcər ağdam, Füzuli xan kəndi, qalalı Şuşayam. Hanı Cəbrailim, kəlbəcər ağdam, Füzuli xan kəndi, qalalı Şuşayam. Amma ürəyim partdır hayata. Ətrafım bomboşdur. Bir nəfər də olsun doğma insan görmürəm. Hər yerdə ancaq onlar var. Məni dəyişməyə, özlərini oxşatmaq, bədənimə damğa. Nədir sonra desinlər ki, baxın. Burasında bizim anadan gəlmə nişanımız var. Vurmaq istəyən onlar var. Cəbrailim, kəlbəcər ağdam, Füzuli xan kəndi, qalalı Şuşam. Bitməz Qarabağsı. Bitməz Qarabağsız ahım amanım, necə ki tam deyil Azərbaycanım. Ata, artıq dirənməyə gücüm qalmayıb, suram. Bütün təhqirlərə dözüb yavaş-yavaş heç oluram. Yəqin ki, bu kökləri yerli dibli çıxarıb zibilli atmaq üçün 25 il kifayət eləməyə də bilər. Amma bu köklərin yerində yeni nəsil yetişdirmək üçün 25 il tamamilə kifayətdir. Zəngilan Qubadlı qəlbimin dağı, Zəngilan ay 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 Qubadlı qəlbimin dağı, Həsrət deyərlərə Laçın yaylar. Dalarsız qalıbdır qara çobanım, çünki tam deyil Azərbaycanım. Nə vaxtsa görüşsək məni tanımazsan. Son illərin ağrısı, acısı, haqsızlığı və zülmü yaddaşımın dərinliklərini işləyib. Sifətimi silinməsiz qoyub. Bunu isə da mən sənə heç zaman bağışlamayacaq. Könlüm keçir Qarabağdan, könlüm keçir Qarabağdan, gəh bu dağdan, gəh o dağdan. Axşam üstü qovzaqdan havalansın xanın səsi, Qarabağın şikəstəsi. Bir sualım var. Məni qaytarmaq istəmirsən. Oğlum, Qarabağ.